Ulu Öndər Heydər Əliyev ikinci dəfə hakimiyyətə qayıdanda ölkədə digər sahələrdə olduğu kimi iqtisadi sahədə də problemlər çox idi. Baş verən proseslər sahibkarlığın inkişaf etməsinə imkan vermirdi. Məhz Ulu Öndərin bu sahəyə birbaşa nəzarəti, yaradılan imkanlar bu problemin həll edilməsinə yol açdı. Ulu Öndər Heydər Əliyev iqtisadi sahədə sahibkarlıq fəaliyyətində olan problemləri dərindən öyrənmək üçün sahibkarlarla birbaşa görüşməyə önəm verdi. Onları tək-tək dinləyərək problemlərini açıq şəkildə söyləmələrinə şərait yaratdı. Sahibkar Elxan Bəşirov deyir ki, o da bu proseslərin içində idi. Kimisi orada tribünadan öz problemləri, təkliflərlə bağlı çıxışlarını etdi. Kimisə yazılı olaraq yazıb cənab prezidentə çatdırdı. Sözün əsl mənasında çox böyük diskusiya şəklində orada yaxşı bir tədbir keçirildi. Çox məsələlərdə biz xarici təcrübələri Azərbaycana gətirməliydik. Onunla da bağlı Ulu Öndər sahibkarlarla birbaşa görüşməyə önəm verdi. Mən də o yerli iş adamların konferansında iştirak elədim və orada sahibkarlarla çox səmimi söhbət elədi Ulu Öndər. Sahibkar qeyd edir ki, məhz bu görüşlərdən sonra böyük islahatlar başladı. Sahibkarlığın inkişafı, süni maniyələrin aradan qaldırılması, sahibkarlıq fəaliyyətində yoxlamaların azaldılması istiqamətində ciddi işlər görüldü. Mən şəxsən 300 nəfərlik iş yerinin açılması öhdəliyini öz üzərimə götürdüm və xahişim də Ulu Öndərdən oldu ki, Goranboyda gips mədənlərdən birini bizim şirkətin istismarına verilsin. O da yüksək səviyyədə öz həllini tapdı. Bizim şirkətimizin əsas inkişafında Ulu Öndərin xeyir duası böyük rol oynayıb. Cənab prezidentlə görüşəndə 4 yeni zavodun öhdəliyi öz üzərimə götürdüm və o zavodları da yüksək səviyyədə başa çatdırdım. Mineral daş yunu zavodunu Heydər Əliyevin 100 illiyinə bağlı biz istəyirik ki, açılışa təqdim edək. Sahibkar deyir ki, Ulu Öndərin 100 illiyi ilə bağlı xüsusi portret hazırlanıb. Bu portret 100 illiyi ilə bağlı ən anlamlı hədiyyə hesab oluna bilər.